Çuğundur, smetan, kəsmik, bal, bir dənə də çuğundur. Bunun gözəlliyinə baxın. Görün nə gözəldir. Bu nədir və necə hazırlamağını görmək istəyirsinizsə, indi videoya baxa bilərsiniz. Çuğundur burger. Çuğundur burger. Dadına baxaq. Çox dadlı və çox da asan. İndi isə gəlin bunun reseptinə baxaq.